Rusya, Azərbaycanla Amerika, Avropa arasında belə deyək de, sıx münasibətdən yaranması da maraqlı deyil. Aslında. Ona görə Rusiyanın buradakı adamları, bunlar həm jurnalist kimi fəaliyyət göstərirlər, bunlar həm partiya sədrləri kimi fəaliyyət göstərirlər, həm qeyri-dövlət təşkilatlar nümayəndə, həm də ailəri ziyalılar kimi çıxırlar televizora, Amerikanın əleyhinə, Rusiyanın xeyrinə bəyanatlar verirlər. Azərbaycan müxalifətçilərinin içində Rusiyanın maraqlarını müdafiə edən çoxlu qüvvələr var. Bu fikirləri Kanal 13 müsahibəsi zamanı Azərbaycan Demokratik Partiyasının sədri Sərdar Cəlaloğlu bildirib. İlham Əliyevlə Blinkinin danışığı onu göstərdi ki, Azərbaycanın da çox ciddi maraqları var ki, Amerika ilə faydalı əməkdaşlıq etsin. Amma Rusiya bu əməkdaşlığın olmasını istəmir deyə o əlavə edib. Müxalifətin özündə də Rusiyanın maraqlarını müdafiə edən çoxlu qüvvələr var. Məsələn, Rus qoşunları burada qalsın, Rus qoşunları, nə bilim, Amerikan əleyhinə kəskin bəyanat vermək, nə bilim, nə bu İlham Əliyevlə Blinkin danışıqda göstərdi ki, Azərbaycanın özünün də çox ciddi maraqları var ki, Amerikanın qarşılıqlı əməkdaşlıq, faydalı əməkdaşlıq eləsin. Bu əməkdaşlığa hər hansı bir xələl gətirən mövqeyin ortalığa çıxması da təbii ki, bu əməkdaşlığı istəməyən qüvvələrin mövqeyi. Kimdir bu? Rusiya. Rusiya, Azərbaycanla Amerika, Avropa arasında belə deyək də, sıx münasibətdən yaranması da maraqlı deyil. Aslında. Ona görə Rusiyanın buradakı adamları, bunlar həm jurnalist kimi fəaliyyət göstərirlər, bunlar həm partiya sədrləri kimi fəaliyyət göstərirlər, həm qeyri-dövlət təşkilatları nümayəndə, həm də ailəri ziyalılar kimi çıxırlar televizora, Amerikanın əleyhinə, Rusiyanın xeyrinə bəyanatlar verirlər. Əslində baxsan, o bəyanatların hamısı Azərbaycan dövlətinin xəyanətdən başqa bir şey deyil. Məsələn, Azərbaycan ərazisində Rus qoşunlarının saxlanmasına haqq qazandırmaq nə deməkdir? Azərbaycan konstitusiyasına zidd bir mövqedir. Qoşulmama hərəkatına zidd mövqedir. Azərbaycan suverenliyinin məhdudlaşması deməkdir. Bir siyasi partiya lideri çıxıb deyəcək ki, Azərbaycan Rus qoşunlarının saxlanmalıdır. Belə siz o Azərbaycan suverenliyinin məhdudlaşmasına razılıq verir. Sən nətər bir siyasi partiyasının öz dövlətinin suverenliyinin məhdudlaşmasına razılaşırsan? Yəni, çoxlu ciddi bu türə məsələlər var. Mən burada indi açıq deyim ki, bu məsələlər o qədər də şeyləmir. Mən öz mövqeyimi televizyonda açıqda bildirirəm. Bizim dövlət kimi maraqlarımız Amerika ilə münasibətlərimizi normal müstəvidə qurmağı tələb edir. Rusiyanın təhriki ilə Amerika ilə münasibətləri pozmaq bizim dövlətçiliyimiz üçün çox böyük təhdiddir.